Həddindən çox gözəl olan bir mələk Bakı sakinlərindən birinin evinin damına düşür. Onu xilas edən gənc bir oğlan mələyi insanlardan gizlətməyə çalışsa da buna nail ola bilmir. Bütün bunlar filmdə yox, Elxan Qaraqanın Mələk adlı romanında baş verir. Oxucular mələk intizarındadır. Qaraqanın mələyi oxucularını bir xeyli gözlətdikdən sonra nəhayət ki imza mərasimində peyda oldu. Elxan Qaraqan mələk adlandırdığı romanının təqdimatını keçirdi. Yazarın mayın sonunda nəşr olunan kitabı ilk 10 gün ərzində 500 nüsxədən çox satıldı. İlk dəfə Amerikada A romanı nəşr olunan Elxan Qaraqan mələk haqqında danışdı. Əsərin əsas mövzusu odur ki, Bakıda küçələrin birində bir oğlanın damına mələk enir, bir qadın cinsində. Və bu mələyin Bakıda başına gələn əhvalatlardır. Yəni Azərbaycan xalqı enmiş mələyi necə qarşılayır və hansı çətinliklər görür. A kitabını oxumuşam, 1 milyon dolar romanı oxumuşam, bir də mələyi oxumuşam. Çünki elə mövzulara toxunur ki, hərdən adamı özünü də anlatır da burada, ona görə daha maraqlıdır. Çox maraqlıdır onun yazdığı kitablar, daha doğrusu iki kitab çıxıbdır. Hələ mələyi oxumamışam, amma birinci də məncə daha çox realistdir də, yəni dünyaya baxış mövqi. Mələk romanı Hus qrupunun lideri Qaraqanın sayca 4-cü kitabıdır. Onun ilk kitabı olan A romanı 2009-cu ildə Milli Kitab Mükafatının qalibi olub və bir neçə dəfə təkrar çap edilib.